xoş gördük sizə, əziz qonaqlar, əziz rəqs sevənlər. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Azərbaycanın rəqs ictimaiyyəti, əziz sənətkarlar və gecəmizin qonaqları. Hamınızı xoş gördük. Beynəlxalq rəqs günümüz mübarək olsun. Bugün hamı rəqs etməlidir. Bugün hər kəs, ən azı bu zalar toplaşan və səhnə arxasında həyəcanla çıxışını gözləyənlər rəqs sənətinin incəliklərinə bir növ qərb olacaq. Bugün bir daha da bax, bayaqki rəqslə əmin olduq ki, rəqslə elə peşəkarlar məşğul olmalıdır, onlar tədris etməlidir və Azərbaycan rəqs sənətinin bütün o incəliklərini qoruyub saxlayaraq gələcək nəslə ötürməlidir. Biz həvəskarlar da sadəcə onlara baxıb nəsə etməyə çalışmaq. Var olsun sənətlə. Azərbaycan Dövlət Akademik Musiqili Teatrının rəhbərliyi və təşkilatçılığı ilə Bakı Xoreografiya Akademiyasının orta ixtisas təhsil pilləsinin hesabat buraxılış konsertinə xoş gəlmişsiniz. Əziz qonaqlar, yaxın bir neçə dəqiqə, yaxın bir saat ərzində bu səhnəyə çıxan gənc rəqqaslar üçün özünü rəqs adlanan o geniş dərin dəryaya atan və ona hazır olan gənclər üçün biz sizdən həm dəstək, həm alqışla münasibət istəyəcəyik.